Allah Teala Rad surəsinin 11-ci ayəsində belə deyir: Həqiqətən də insanlar nəfslərində olanı dəyişmədikcə, Allah da onlarda olanı dəyişməz. Əslində bu ayə başqa bir sıra ayələr kimi səhv başa düşülür. Bu ayəni oxuduqdan sonra evində oturub, gərək ancaq öz təqvamın üstündə işləyim və sonra ümmət üçün hər şey yaxşı olacaq demək olmaz. Əsla. Bu o deməkdir ki, əgər mən günahkaramsa, zülm etmişəmsə, deməli öz nəfsimə zülm etmiş oluram. Əgər bir kişi öz xanımını döyürsə, ona hər hansısa bir şəkildə zülm edirsə, o zaman onun TV-də digər ölkələrdəki zalimlara baxmağına ehtiyac yoxdur. Zalim görmək istəyirsə, güzgüyə baxmalıdır. Daxilinizdəki zalim, günahkar haqqında qayğılanmağınız lazımdır. Əgər sən öz uşaqlarına qarşı səhv edirsənsə, əgər ticarətdə insanlara hiylə edirsənsə, o zaman sən bu haqda narahat olmalısan. Əgər sən dünyadakı zalimlər haqqında gileylənirsənsə, o zaman sən o vəziyyətdə olsaydın, onlar kimi olmayacağından əmin olmalısan. Əlbəttə ki, əgər siz müsəlman olan cəmiyyətlərə baxsanız, orada da zalim, kobud, hiylə işlədən insanlar taparsınız. Və ya məscidlərdə elə dindar müsəlman görərsiniz ki, ilk görüntüdə aldanıb məşəallah deyərsiniz. Ancaq həmin adamları məsciddən kənarda görəndə isə tam əksini gördüyünüzə görə əstəğfirullah deyərsiniz. Buna nə oldu belə? Mən elə düşünmüşdüm ki, o dindardır. Elə bilirdim ki, yaxşı insandır deyə düşünərsiniz. Bu səbəbdən də mən öz səhvlərimi düzəltməliyəm, ailəmin problemlərini həll etməliyəm deyərək ətrafınızdakı ümmətin fərdlərinə qarşı vəcsiz davranmamalısınız. İmam Əl-Müzəni nəql edir ki, sələfdən bəziləri belə dua edərdi. Allahım, bizi dualarımızı qəbul etdirməyəcək olan günahlardan təmizlə. Bizi Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin ümmətinə hücum etdirəcək günahlarımızdan təmizlə. Fələstində olanları görəndə və ya hardasa zəlzələ olduğunu görəndə Allah bu insanları əvvəl etdikləri günahlara görə cəzalandırır şəklində düşünməməliyik. Tam əksinə, nə vaxt ümmətə bir çətinlik dəyəndə mən nə etdim deməlisən. Çünki Allah Rum surəsi 41-ci ayədə buyurur ki, insanların öz əlləri ilə etdiyi əməllərinin nəticəsi olaraq quruda və dənizdə fəsad törəyir ki, Allah onlara etdiklərinin bir qismini dadtırsın. Bəlkə onlar haqqa qaydalar. Yəni biz Fələstində olanları görüb, Fələstindəki insanlar gör nə qədər günah ediblər ki, Allah onları belə cəzalandırır deməməliyik. Suriyaya baxanda onlar artıq filan-filan pis işlər görməyə başlamışdılar. Ona görə də Allah onları darmadağın etdi deməməliyik. Hardasa tsunami olduğunu görsək, bu oranın çimərliklərində əxlaqsızlığa görə baş verir deyə düşünməməliyik. Çünki biz Allahın hikmətini bilmirik. Amma bilirik ki, əgər ümmətə bir çətinlik yüz göstərsə, ilk öncə baxmalı olduqlarımız özümüzük. Sən və mən. Özümüzə baxmalıyıq, özümüzə. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin bu hədisi də bu hadisələrin səbəbinin nə olduğunu bizə gözəl açıqlayır. Peyğəmbərimiz demişdir, nə vaxt ki insanlar pis bir şey gördülər, onu düzəltməsələr, onlar hamısı Allahın qəzəbinə uğrayarlar. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.